İnşa Abbas'ın nəbəsi Savaşmağa dələsir Məsələsi əlindəki qələmi Atıb gəlir bunlar sənə Verəsən qulaq mənə görsə də Dünya digir məclisədən hamı gərək uzaq gəzə Zohərim həqiqəti vərəqə tökür Gözlərim gör mənim nə mənə görüb Qan məni tandar məni çar Boynumdaki piyeri tərpədir az Həx mənə bax istəsəm yazam kəm gələr kaz Hər nədə həqiqəti axtar